Salam, mən Rauf Qazımov, həkim endokrinoloq. Bugünkü mövzumuz jinsi hormonları birləşdirən qlobulin barəsindədir. Söylənilən zülal qaraciyərdə istehsal olunur və bu zülal aşağıda adını çəkəcəyim hormonları, testosteronu, dehidrotestosteronu və estradiolu özünə birləşdirir. Birləşdirdikdən sonra onu damar daxilində daşınmasını təmin edir, yəni transportunu. Və damar daxilində bu hormonları daşıdığı zaman bu zülal həmin hormonları qeyri-aktiv metabolit şəklində daşıyır, yəni hələ hormonlar aktiv olmur. Söylənilən cinsi hormonları birləşdirən qlobulinin digər funksiyaları da var. Bu funksiyalardan biri qanda sərbəst testosteronun yüksək və aşağı səviyyəsini tənzimləməsidir. Belə ki, sərbəst testosteronun yüksək və aşağı səviyyəsi cinsi hormonları birləşdirən qlobulinin səviyyəsi ilə düz mütənasibdir. Digər bir funksiyası isə hormonla aslı olmayan xəstəliklərin markeri olmasıdır. Başqa bir funksiyası böyrək funksiyası ilə tənzimlənməsidir. Belə ki, cinsi hormonları birləşdirən qlobulinin miqdarı aşağı düşürsə qanda, böyrək funksiyasının pozulması deməkdir. Yəni söhbət böyrək çatmamazlığından, onun sidiyi süzmə, filtrasiya qabiliyyətinin aşağı düşməsindən gedir. Beləliklə bütün bu deyilənlərdən yekun nəticə ona gəlmək olar ki, cinsiyyət hormonları birləşdirən qlobilinin səviyyəsinin həm yüksəlməsi, həm normadan aşağı düşməsi hər ikisi təhlükəli haldır və bu barədə dərhal tədbir görməyə ehtiyac vardır.